Salam, hər vaxtınız xeyir olsun. Dik axtaranların nəzərinə bax, üçlü diklərimiz var, beşlik var, altılıq var, doqquzluq var orada, səkkizlik var, 14-lük diklərimiz var. Yazın mənə, nömrəm qoyacağam inşallah, baxa bilərsiniz. 17 diklərimiz var, bax belə baxın. Bax belə 17 diklərimiz də var, 18-lik diklərimiz də var, bax orada 1.23-ün 2.44-lər. Bunlar da 1.52 1.52-dir. OSP-lərimiz var 12-lik, bax belə suya davamlıdır. Dekor da yığma olar bax bunlar. 12-lik OSP-lərim var. Bir dənəsi bax bunu, bir dənəsi 3 kvadrat eləyir. 1.25-in 2.50-yədir. Qara diklərimiz var. Bu gördüyünüz qara diklərdir. Beton üçündür, çox şey yarayır. Uzunluğu 2.50-dir, eni 1.25-dir. Qalınlığı da 18-likdir. Pollu taxtalarımız da var. 2,5-ın 9-a, 2,5-ın 10-a, 2,5-ın 11-ə, 3-ün 12-yə. Hər razmerdə pollu taxtalarımız da var. Apşifkalarımız hal-hazırda endirimdədir. İstəyən olsa əlaqə saxlaya bilər. Təmiz quru 5-15-lərdir bax bunlar. İstəyən olsa 5-15-lərimiz də var. Təmiz quru, təmiz ölçüdə 5-15-lərimiz var. Quruluğu elə səsindən bəllidir. Nə qədər istəsəz var.